Azərbaycan mənim ürəyimdir. Azərbaycan mənim nəfəsimdir. Azərbaycan mənim həyatımdır. El bilir ki, sən mənimsən. Yurdum, yuvam, məskənimsən. Anam, doğma vətənimsən. Ayrılar mı könül candan? Azərbaycan, Azərbaycan. Heydər kimi bir oğul kişi yerində dayanır, basılmaz igid olur. Damarında türk qanı, axan Heydər özüdür. Türk dünyasında Atatürk'dür. Yüksək mədəniyyətə malik olan xalq həmişə irəli gedəcək, həmişə yaşayacaq, həmişə inkişaf edəcəkdir. Heydər Əliyev. Vətən oğlu, ata oldun bizərsən, ata kimi qayğımızı çəkirdir. Şair kimi həssas indi sözərsən, danışdıqda sözdən süt getirdir. Ölçü oldum sən ağzına çatanda, bir əlin o, bir əlin su olurdu. Millət rahat xumarlanıb yatanda, yuxun bir an quş şübsü olurdu. Yurdumuzda şan şöhrətli hər nə var, yatmadığın günlər, aylar, illərdir. Ziyarətə gəlir səni bu yollar, göz yaşımız məzarında güllərdir. Xalqı xalq edən, milləti millət edən, onlara deyildir Heydər Əliyev. Azadlıq və istiqamət hər bir xalqın sərvətidir. İnsan mədəniyyət üçün yaşamalıdır Heydər Əliyev. Qarabağstan nişanələr özündən sonra abidə bizlər təcrid bir xatirəli ulu bir sərkərdə ulu bir öndər Heydər adlı dastanlara çevrildi. Onun qüdrətiyle yüzü bildi. Allah onu yurdumuza yetirdi. Ulu bir sərkərdə ulu bir öndər zəhmətiyle diksaçlığı yurdunu gücləndirdi yenilməyən ordunu ödəyibdi. Bir rəhbərin borcunu ulu bir sərkərdə ulu bir öndər. Müstəqillik yolu qədər çətin yol yoxdur Heydər Əliyev. Xalqımızın fəxri şanı xatırlayıb, hansı anı dolanmışsan bu dünyanı. Heydər ata, Heydər baba, vətənimi azad edən el qədrim daim bilər. Torpağını gəlməsələr, Heydər ata, Heydər baba. Hər inansan həm də günəş, sübh sağlığından ulduzu, qəlbimizdə hər müqəddəs. Heydər ata, Heydər baba. O vətəndaşı köksüz odan, alışıb yalana qey zaman zaman. O qorqud atadır, el yəsidir. Onun yollarında çökər müzman, onu zaman sitir. Dövlət iki şeydən sarsıla bilər. Günahkar cəzasız qalandır, günahsıza cəza veriləndir. Heydər Əliyev. Ana dilimiz müstəqil Azərbaycanın, Azərbaycan xalqının ən böyük milli sərvətidir. Sənin rəmzin Azərbaycan bayrağı, baş qoymağa can verməyə hazırdır. Qanımızın, yurdumuzun həyatı, şehirdən bir təsəlli yazıdır. Gəlişinlə qurtulur bu vətən, sən oldun bu xalqın ümid və güvən, sən oldun Rabbimə kömək
yerini tapmalıdır. Heydər Əliyev. Azərbaycanın bütün uşaqlarına şən həyat, saadət və xoşbəxt gələcək arzulayıram. Hər bir insan öz həyatının mənasını və gələcəyini uşaqlarda görür. Uşaqlar hər bir ailəyə xoşbəxtlik bəxş edir. Uşaqlar cəmiyyətin gülüdür, çiçəyidir. Uşaqlar hamımızın həm bu günüdür, həm də gələcəyidir. Əziz balalar, sizə Azərbaycanın bütün uşaqlarına, bütün gənclərinə sağlam həyat və xoşbəxt gələcək arzulayıram. Uşaqlar bizim sevincimizdir. Uşaqlar bizim həyatımızın mənasıdır. Uşaqlar bizim gələcəyimizdir. Uşaqlar bizim həyatımızı şənləndirən, həyatımızı bəzəyən, həyatımızı gözəlləndirən doğma evlatlarımızdır. Hər bir insan üçün uşaqdan istəkli dünyada bir şey ola bilməz.